Yapdan tanıdığımız ən məşhur üç siyasətçinin adını çəksəz. Yap deyəndə mən monolit bir şey deyəm. Səyavuş müəllim yadınıza gəlmir. Niyə gəlir, gəlir, qaşıq gəlir. Səyavuş müəllim, mən populist deyil. Yapımı dafiə edir. İndi bir dənə mən oradan bürokratın adını deyim. Bürokrat görünən olmaz. Görünən olmaz. Gəlin, gəlin, gələk məqlər. Səyavuş müəllimin hesabına səs alıb, sonra demək populizm pistir, aydın, onu da haqqını yiyək. Aydın. Yaxşı, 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 yaxşı